Salam, sizi yeni bir videomdan salamlayıram. Bu günləri qısa da olsa biraz alış-veriş videom var. Qısa-qısa həm paltar, yəni alış-verişim, həm biraz ərzaq. Bu günləri Sumqayıta getmişdim. Biraz alış-verişim yəni lazım idi. Alış-veriş etdim. Uşaqlar rayona gedəcəkdi deyə müəyyən alacaqlarım var idi. Onları aldım, onları yola saldım. Evdə olanları dedim çəkim, sizlərlə paylaşım. Mən Sumqayıtdan hər zaman Ekonom mağazası var, paltar mağazası. Hər zaman oradan, yəni xırda para belə lazım olan, yəni paltarlar varsa da oradan alıram. Bir ədəd bir şəpik götürdüm, yəni həyət baca üçün. Hardasa 2 manat 75 qəpik idi, belə idi deyəsən. Hə, 2 manat 75 qəpik. Hər rəngi var idi, amma mən bu rəng götürdüm, qara rəng. Onu mən qara rəngi sevirəm. Qara rəng götürdüm. Bir də yoldaşıma biraz iç geyimi, yəni götürdüm. Dedim elə getmişkən belə xırda para, yəni alış-verişlərimi edim. 6 ədəd corab götürdüm. Yaxşı idi qızlar. Nə elə qalın deyil, nə elə, yəni yuxa deyil. Xoşuma gəldi materialı. Bir ədəd, yəni 2 dənə götürmüşəm, 2 dəst. Yay geyimi götürmüşəm qızlar. Şorti, yəni köynəyi. Çox gözəl materialı var, rahatdır, sərindir, belə deyim qızlar. 2 dəst götürdüm. Bu da 7 manat 50 qəpik idi. Düzdür, ekonomda deyildi, orada da var. Amma orada ipli bir modeli var idi. Mən ipli geyinmədiyim üçün gəldim bu yandan götürdüm. Qızlar, təzə bir mağaza açılıb, Kərvanla üzbəüzə. Oradan, yəni Cavidlə üzbəüzə. Oradan götürdüm. Dedim evdə, yəni geyinməyə 2 dəst dəhşəcək olsun. Mən hər zaman yenə deyirəm ki, belə xırda para, yəni veşlərimi gedib Sumqayıtdan götürürəm. Düzdür, bəzən elə olur, yəni çöl bayır paltarlarımızı da gedib oradan alırıq. Amma çox vaxtı, yəni ya xırdalana, Podiuma ya da ki Sədərəyə gedirəm. İndi dedim tələsik idi, uşaqlar rayona çıxacaqdı deyən, dedim gedim elə əl üstü tez buradan gedim götürüm, gəlim. Yəni xırda para alış-verişim var idi. Elə yolda da getdim, yəni biraz alış-veriş etdim, xırda evə aid olan market alış-verişi. Zalatoyun həmişəki kimi yenə Zalatoyun günə baxan yağını götürmüşəm qızartmalıq üçün. Bir ədəd də Berqa. Berqada endirimdəydi. Bilmirəm, əvvəllər neçə idi yadımda deyil. İndi 2 manat 70 qəpiyə aldım. Endirim idi. Amma əvvəlki qiymətinə heç baxmadım. Dedi endirimdir. Bir ədəd də Rexona götürdüm. Düzdür, bu Rexona əslində deyircəkli istifadə edirəm mən. Amma tapmadığım üçün bundan götürdüm. Düzdür. Bu qədər də, yəni belə deyim, zərərli cəhətləri çoxdur. Ona görə adətən mən deyircəkli istifadə edirəm. İndi tapmadım, ona görə də bunu götürdüm. Elə yolumun üstü idi İran mağazası. 1 manatlıq da sarı kök aldım. Sarı köküm azalmışdı. Elə dedim yolumun üstüdür, girmişkən mağazaya alım. Yenə İran mağazasından alacaqlarım oldu. Bu da qızlar, yəni ətdir, toyuq əti. Mən bud divinlə hər zaman qanad alıram, döş alıram, bud almıram heç zaman. Çünki bud damar olur. Ona görə də heç vaxt mən bud almıram. Düzdür, toyuq alanda bud yəni üstündə olur, məcbur olursan bişirirsən. Amma belə halda heç zaman bud almıram. Çünki budu xoşlamır. Yəni damar olur. Həm də evdə də uşaqlar da sevmir. Mən də yemirəm. Ona görə də almıram. Yenə də olmazsa olmazım piril. Mən hər zaman piril istifadə edirəm. Deyərsiniz ki, yəni feri ondan yaxşıdır. Amma mənə elə gəlir ki, piril daha yəni təmiz yox, daha yaxşıdır. Belə deyim, qatılığı. Təmizliyi də söhbət yox, təmiz yuyur. Bir ədəd də arfran aldım. Toz.
Bir də belə paraşok aldım. Birini 1 kilo aldım, birini amma 1 manatlıq aldım. Dedilər ki, düzdür, bunu həmişə alırdım. Dedim indi bu dəfə alım. Mən xalçalarımı yuyacağam qızlar. Hər zaman mən paraşokla piril tökürəm. Düzdür, Faberlikin xalça yuyanını da almışam, istifadə elədim, amma heç xoşuma gəlmədi. Ona görə də hər zamanki kimi, yəni qab şampunu və paraşok tökəcəm. Havalar yaxşıdır, istəyirəm, çıxartmışam xalçaları, onları yuyam. Bir də Çaykanın belə bir paraşokunu götürdüm. Bunu da orada təriflədilər. Əgər yaxşı olsa 1 kilo götürdüm, yaxşı olsa 9 kiloluq var. Onlardan götürəcəm qızlar. Belə qızlar, mənim aldıqlarım bu qədər. Yəni dedim çəkim sizlərlə paylaşım. Sağ olun, Allah amanında qalın. Kanalıma abunə olmağı, like atmağı unutmayın qızlar.